2024-cü il mart ayının 16-sında Qərbi Azərbaycan icmasında Gənclər Şurasının Qərbi Azərbaycanın rayonları icmalarının gənclərlə iş üzrə məsul şəxsləri ilə görüş keçirildi. Görüşü Gənclər Şurasının sədri Milli Məclisin deputatı Ramin Məmmədov açaraq icmanın yaradılmasının məqsədləri, fəaliyyət istiqamətlərində və prinsipləri barədə geniş məlumat verdi. Bildirdi ki, Qərbi Azərbaycan icması 1989-cu ildə yaradılmış Azərbaycan qaçqınlar cəmiyyətinin əsasında 2022-ci ilin av Bu sayında yenidən təşkil olunmuş və Qərbi Azərbaycan icması olaraq qeydiyyatdan keçmişdir. Gənclər Şurası icmasının strukturuna daxil olmaqla bir çox mühüm vəzifələrin icrasına, o cümlədən Qərbi Azərbaycan həqiqətlərinin öyrənilməsi, yayılması, beynəlxalq hüququ müstəvidə Qərbi Azərbaycandan zorla çıxarılmış əhalinin sür yolu ilə təhlükəsiz və ləyaqətli şəkildə geri qaydış hüquqlarının təmin edilməsi, bu ideya uğrunda öz potensialını ortaya qoymaq niyyətində olan gənclərin fəaliyyətlərinin koordinasiyasına yönəlmiş ard işlər görülür. Gənclər şurasının Qərbi Azərbaycanın rayonları icmalarının gənclərlə iş üzrə məsul şəxslərinin namizədləri bir daha nəzərdən keçirildi. Namizəd gənclərin fikir və təklifləri dinlənildi və bəzi gənclər məsul şəxslər olaraq təsdiqləndilər. Sonda tədbir iştirakçılarına Qərbi Azərbaycan icmasının Gənclər Şurası adından hədiyyələr təqdim olundu.